Bakon artıq efirdədir. Ölkəmiz mötəbər tədbirə ev sahibliyi eləyir. Planetar məsələləri müzakirə etmək üçün planetin dörd bir yanından dünya liderləri Azərbaycana üst tutur. COP29 Bakıda dünyanın beyni ilə düşünmək, dünyanın xilası, hazırda dünyanın və planetin bundan sonra hansı risklərlə üz-üzə qaldığını müəyyənləşdirmək və bu riskləri azaltmaq məqsədi daşıyır. Qonaqlarımız parlamentin deputatı Elçin Mirzəbəyli, xoş gəlmisiniz. Və siyasi şərhçi Oktay Qasımov, xoş gəlmisiniz. Elçin müəllim, COP29 tədbiri ilə bağlı ölkəmizdə hazırlıq işləri yekunlaşmaq üzrədir və bir neçə gündən sonra artıq mötəbər tədbir öz işinə başlayır. Ancaq müxtəlif qruplar və müxtəlif dairələrin bu tədbirə kölgə salmaq və qarayaxma kampaniyaları davam edir. Məqsəd nədir? Əslində bir neçə məqsəd var. Yəni sadəcə olaraq birinci məqsəd COP29 kimi önəmli bir tədbir öncəsi diqqətin, beynəlxalq ictimaiyyətin diqqətini Azərbaycana yönəldiyini nəzərə alaraq ölkəmizə qarşı ənənəvi qaydada qarayaxma kampaniyasını davam etdirmək və ölkənin bu tədbirin keçirilməsindən əldə edə biləcəyi dividentlərin üzərinə öncədən kölgə salmaqdan ibarətdir. Qeyd edeyim ki, bu məqam hətta Azərbaycana ünvanlanan Birləşmiş Ştatlardan məktubda da yer almışdı. Diqqətin Azərbaycanda olması ilə bağlı. Düşünən bunun özü də müəyyən qədər bir mesaj xarakterli yanaşmaydı. Başqa bir aspekt təbii, bu Ərəfədə həm də daha öncə seçki öncəsi Amerika Birləşmiş Ştatlarında keçiriləcək seçki öncəsi Ermənistan ilə Azərbaycan arasında bir sülh müqaviləsindən imzalamasına nail olmaqdan idi. Elə bir müqavilə ki, boşluqlar yetərincə olacaq. Ermənistanın öhdəlikləri gələcək üçün kifayət qədər az olacaq və xarici müdaxilələr üçün imkan yaranacaq. Yəni, burada konstitusiyada dəyişikliklərin edilməsi nəzərdə tutulmur və s. və ilə axır. Bu aspektdən də digər hədəf də ondan ibarət ki, belə bir deməli, senariyə imza atsınlar və xarici siyasəti bərbad vəziyyətdə olan demokratlar seçkiləri heç olmasa üzlərinə tutmaq üçün nəsə əldə eləsinlər. Yəni, nəticə etibarilə xarici siyasətdə əldə edilən uğur kimi. Son bir neçə gündə başladılmıyor. Bir proses davamlı olaraq gedir. Azərbaycanın aktiv fazada olmağının vaxtın qısalması ilə bağlıdır. Yəni, təzyiqlər artır. Çünki Azərbaycan güzəşdə getmədikcə, prinsipial olaraq öz maraqlarını müdafiə etdikcə, bu aktivlik daha da artır. Aktivliyin başqa bir səbəbi də ondan ibarətdir ki, məsafə qısaldıqca, zaman azaldıqca diqqət də artır ölkəyə olan, yəni prinsip etibarilə. Bu da qənaətimə görə deməli, öncədən planlaşdırılan vahid bir senari üzrə həyata keçirilən atılan adımlardır. Burada bir neçə aspekt var. Yəni, biz bir tərəfdən xarici faktorları barədə danışdıq. Daxili amillər də var. Ənənəvi qaydada ölkədə nüfuz müvəkkili kimi çıxış edən qüvvələrin ağzı köpüklü bəyanatları da var. Təbii ki, bu barədə mən sonra öz fikirlərimi bildirəcəm. Oktay müəllim, COP29 ərəfəsində Azərbaycana qarşı aparılan bu kampaniyanın arxasında erməni lobbisinin fəalları və pulları durur ki, bu da gizli deyil. Neft ölkəsi olmağımızı arqument kimi gətirən qüvvələr Dubai'da keçiriləndə niyə bunu arqument kimi gətirmədilər? Siz çox maraqlı bir məqama toxundunuz. Elçin bəy usta o səbəblər, məqsəd nədir onu izah elədi. Xüsusi əlavə edəcək bir fikrim yoxdur. Amma nəzərə alsaq ki, bu iddianı irəli sürənlərin özlərin məhz neft və yaxud digər enerji resurslarını hasil edən ölkələrdir. Buna misal olaraq Fransa tərəfindən Azərbaycana qarşı aparılan bir kampaniya var. Fransanın özü, mən digər məsələləri kənara qoyuram, öz koloniyalarında, müstəmləkələrində həyata keçirdiyi nüvə sınaqları bu ekoloji problemlə bağlı deyildir. Ən ciddi ekoloji ilə fəlakət orada baş verir. İnsanlar xəstə doğulur, şikəst olur. Yaxud Norveçin baş nazirinin COP-a gəlməkdən imtinası. Bu tamamilə gülüncdür. O ölkə ki, onun neft fondu bugün 1 trilyon yarımdan artıq vəsait cəmləyib və Avropanın həm neft, həm də qazla təminatında ciddi bir rol alıb. Yəni, birinci 20-liyə daxil olan enerji hasilatçısı bir ölkənin nümayəndəsi Azərbaycanın neft yaxud digər enerji resurslarını hasil etməklə güya
günahlandırıb burada bu tədbirdə iştirakdan imtina edib. Yəni yalnız Dubai deyil. Diqqət edin, indiyə qədər 29-cu tədbirdir də bu. Bunun təxminən 27-sinin təşkilatçıları bu və ya digər formada hasilatçı ölkələr olublar. Necə problem nədədir? Neft ölkəsi olanda nə olur? Heç nə olmur. Bu sadəcə olar bir bəhanədir. Birincisi bu məsələ bundan ibarət ki, bu tədbir yalnız bizi enerji resursların hasilatçısı kimi tam eləmirlər ki. Diqqət edin, orada başqa məsələlər də var. İnsan hüquqları, söz azadlığı, Bakıdakı cinayətkarlar, saxlanılan separatçı terrorçuların azadlığa buraxılması məsələsi, sülmü qalır. Bunlar siyasi məsələlərdir. Bunun məsələ aidiyyatı yoxdur. İkincisi də Azərbaycan tədbirin sahibi deyil, təşkilatçısıdır. Bu tədbirin ev sahibliyini Azərbaycan eləyir, amma bunun sahibi BMT-dir. Bu Azərbaycan tədbiri deyil ki, Azərbaycan sadəcə olaraq bunu təşkil edir, ev sahibliyi eləyir, gələnlərə qarşı eləyir və dünyanın gündəmini müəyyən edəcək məsələlərlə bağlı müzakirələr aparılmaq üçün bir müstəvi yaradır. Bu sadəcə olaraq Azərbaycanın 44 günlük savaş və ondan sonraki dövrdə antiterror əməliyyatları ilə nəticələnən 4 illik siyasətinin yaratdığı yeni reallıqları qəbul etməməkdən doğan məsələdir. O ölkələr ki, bu reallıqları qəbul etmirlər və Güney Qafqazda öz maraqlarını həyata keçirmək istəyirlər. Buna mane olan əsas qüvvə kimi Azərbaycanı görürlər. Ona görə də Azərbaycanı qaralayıb. Həm öz maraqlarını təmin etmək, eyni zamanda onların bir əsrdən artıqdır bu bölgədə əllərində dəyənək olaraq saxladıqları erməni kartını işlək vəziyyətdə saxlamaq istəyirlər ki, bu da alınmayacaq. Azərbaycan əgər özünün hətta ən zəif vaxtlarında ərazisinin 20% işğal altında olanda, 1 milyondan artıq qaçqını və s. iqtisadi vəziyyətin çətinliyi olan dövrdə belə bu qüvvələrin baskılarına dayana bildirsə, müqavimət göstərirsə, öz maraqlarından imtina etməlisə, bundan sonra heç etməyəcək. Onsuz da bu və ya digər formada hər kəs sonunda sahədəki vəziyyəti qəbul etmək durumunda olacaq. Yəni, o verilən bəyanatlar ki, var, bəlkə də biraz da boğazdan yuxarıdır. BMT-nin təhlükəsizlik şurasında keçirilən, keçən ki, dinləmələr yadınızdadır. Həm Amerikanın, həm Fransanın, həm digərlərin nümayəndələri çıxış edəndə nə deyirlər? Deyirlər, biz Azərbaycan zaten ərazi bütövlüyünü tanıyırıq. Burada bir problem yoxdur, amma digər filan məsələlər olsun. Yəni, sonunda bunu əmələ keçirmək durumunda olacaqlar. Təkcə nefti argument kimi gətirmir həmin bu qüvvələr. Müxtəlif kütləvi informasiya vasitələrini izlədikdə görürük ki, bir müddət əvvəl Azərbaycan dövlətinin Qarabağda keçirdiyi antiterror tədbirləri zamanı saxlanılan cinayətkarların azadlığa buraxılması məsələsi də var. Ümumiyyətlə, bu məsələnin digər məsələyənə dəxli var. Əslində bu COP29-un, yəni iqlim dəyişikliklərinin mübarizə ilə bağlı olan bəşəri bir tədbirin siyasiləşdirilməsi istiqamətində atılan adımlardır. Digər tərəfdən əmin o şəxslər Azərbaycan ərazilərində beynəlxalq humanitar hüququn bütün normalarını pozublar, ağır müharibə cinayətləri törədiblər. Əslində, həmin şəxslərin nəinki Azərbaycan məhkəməsi qarşısında, beynəlxalq ədalət məhkəməsi qarşısında dayanması təmin edilməlidir və bununla bağlı hərbi tribunal çağırmalıdır. Çünki bununla paralel olaraq biz çoxsaylı presidentlər nümunə gətirə bilərik. Amma təbii ki, həmin o şəxslər, o separatçılar, o terrorçular bir neçə qütbün maraqlarını ifadə ediblər. Onlar həm də Azərbaycan ərazilərinə müdaxilə etmək üçün, Azərbaycan ərazilərində mövcud olan problemi əsas götürərək vahid bir planın tərkib hissəsi kimi çıxış edir. Yəni, onların müdafiə olunmasının səbəblərindən biri də budur. Digər tərəfdən, təbii ki, separatizm dalğası ki, Azərbaycan ərazilərində mövcuddur. Həmin dalğa münaqişəli vəziyyətin qorunub saxlanmasına, işğal faktorunun eyni zamanda qorunub saxlanmasına daha əvvəllər, ondan sonra isə insan haqları kontekstindən Azərbaycan üzərinə getməyə imkan yaradır. Yəni, Azərbaycanda ermənilərin iddia etdiyi kimi etnik ermənilərin hüquqları pozulur, insan haqları faktorları gündəmə gətirilir və s. və ilaxır. İndi də biz bunun paralel olaraq təzahirlərini görürük. Bir də ki,
Ölkəmizə qarşı irəli sürülən ittihamlar, iddialar o qədər günüşdür ki, onların bir hissəsini hörmətli Oktay bəy toxundu və bəzi məqamlara da mən eyni paralel olaraq diqqət çəkmək istəyirəm. Məsələn, Azərbaycan iddiam edirlər ki, Azərbaycan iqlim dəyişiklikləri ilə qarşı mübarizədə öncə cərgədə ola bilməz, belə bir tədbir önsə ev sahibliyi edə bilməz. Ona görə ki, Azərbaycan qaz deməli sahəsinə məsəl üçün o 10 milyonlarla dollar vəsait yatırıb, o baxımdan da ənənəvi enerji sektoruna investisiya qoyan bir dövlət heç bir halda bir səmimi bir formada iqlim dəyişikliyi ekologiyadan danışa bilməz. Amma bir nümunə gətirim, elə Azərbaycanı iddiam edirəm, Azərbaycana gəlməyən ölkədən danışdı Oktay bəy, Norveçdən. Norveç deməli 2024-cü ildə qaz sektoruna 24 milyard vəsait yatırıb. 24 milyard. Gələn sahələrin açılması üçün. Gələn isə yeni bəli neft, deməli qaz yataqları istismarı üçün. Gələn isə 2025-ci ildə bu rəqəm 22.4 milyard dollar təşkil edir. Yəni bu fantastik rəqəmlərdir. Təsəvvür edin ki, bu qədər bu istiqamətdə, yəni yeni qaz yataqlarının araşdırılması istiqamətində addımlar atan Norveç və onu yanında dayanan, cərgəsində dayananlar Azərbaycanı eyni faktor üzrə, bir neçə milyon üzrə deməli, ittiham edirlər. Yəni o qədər gülünc argumentlərdir ki, təsəvvür edin ki, bu ittihamlar faktiki olaraq eyni olduğu kimi vahid tezislər üzrə Azərbaycana qarşı kampaniya aparan bütün media resurslarında yer alıb. Figaro'da eyni, deməli Financial Times'da eyni, Washington Post'da eyni, tamamilə olduğu kimi. Sanki bir mərkəzdən örtürülüb, bəli, eyni yerdə yazılıb, amma deyil, elə bir yerdə yazılıb. Bir yerdən yazılıb. Amma təsəvvür edin ki, onların buradakı ağzı köpüklü nüfuz müvəkkilləri bu faktoru, yəni eyni ilə təkrarlanmanı həqiqətin etirafı kimi və qələmə verməsi kimi qəbul edir. Halbuki Azərbaycanın media resurslarında 2-3 yazıda bir-birinə bənzərliyi olanda onlar bunu kampaniya kimi dəyərləndirirlər. Bizə çatanda bu olur kampaniya, amma bunu Washington Post və ağzı köpüklənə danışan o şəxsi deyirəm. Washington Post, Figaro deyəndə bu olur həqiqətin lap özü. Yəni bu qədər abırsızlıq olmaz və bu qədər məntiqsizliyin dibinə varmaq olmaz. Ekologiyanı qorumaq üçün separatçıları azadlığa mı buraxmaq lazımdır? Sizcə həqiqətən mi həmin bu qüvvələr düşünür ki, Arayik Aritonyanlar, Vardanyanlar, Baku Saakyanlar dünyanın, ekologiyanın və planetin xilasında mühüm rol oynayır? Əslində, terrorçuların cəmiyyətdən izolə olunması və haqq edədiklər cəzanı alması elə ekoloji təmizliyin bir formasıdır. Onların azadlığı olması özü bir təbii fəlakət. Onların elə məhz çöldə qalmaları, necə ki 30 ildən artıq bayırdaydılar və Azərbaycanda və Güney Qafqazda ümumən. Tamam, tamamilə Oktay'a doğru vurguladınız. Bağışlayın, sözünüzü kəstim, üzrlü sayın. Onlar ekoloji cinayətlər də törədirlər. Azərbaycan ərazilərinin qeyri-qanuni istismarı, meşələrin məhv edilməsi və s. Proses 30 ildə davam edir. Elə oradan gələn, ora gəlmək istəyirdim. Diqqət edin, hətta bu qüvvələrin zamanda arxalandıqda Rusiya jurnalisti araşdırmaçıları 2020-ci ilin dekabrında bir yazıları vardı onların. Maraqlı bir rəqəm. Onlar deyirdilər ki, bu 28 il müddətində yalnızca o mədənlərin, Qarabağdakı mədənlərin vəhşicəsində istismar edilməsinin nəticəsində təkcə o xunta rejimin rəhbərlərinin yalnız hələ onların cibinə girən vəsait 280 milyon dollardan artıq olub. Vejnəlidə bunu ediblər, Ağdərədə yataqları dağıdıblar, Kəlbəcərdə yataqlar dağıdılıb, meşələr qırılıb, çaylar və Tərtər çayının o sərsəng su anbarı vasitəsilə hansı ekoloji problemləri yaradırlar? Bunlar hamısı bəllidir. O ki, qaldı Azərbaycan enerji hasilatçısı ölkə kimi ittiham eləmək, amma bu kampaniyanı aparanlar axı başqa bir istiqaməti də görməkdə gözlərini yumublar. Azərbaycan 44 günlük savaşdan sonra məhz İşğaldan azad olunan əraziləri yaşıl zona elan edib və burada bərpa olunan enerji mərkəzinə çevirir ərazini və nəzərə alsaq ki, artıq 30-dan artıq hidroelektrik stansiyaları qurulub, istismara başlanıb, yaxud başlanma ərəfəsindədir. Cəbrayıl rayonunda birisi ki, dünyanın ən böyük enerji istehsalçısı olan şirkətlərin BP ilə bir yerdə günəşdən günəş enerjisi stansiyası qurulacaq.
Təxminən orada 250 megavat Birləşmiş Ərəb Əmirliklərinin Masdar şirkəti ilə Qaradağda 500 megavat gücündə günəş enerjisi, o cümlədən Xəzər dənizinin çox zəngin külək enerjisi var ki, təxminən 150 gigavat hesablanır. Və bu necə yaşıl enerjiyə keçid etməyən ölkədir ki, Avropanın artıq yaşıl enerji ilə təminatında rol oynayacaq yeri alıb və Azərbaycan, Gürcüstan, Macaristan, Rumuniya arasında bir ortalıkta rəsmi anlaşma var. Memorandum imzalanıb və 1 gigavat məhz o elektrik xətlərini Qara dənizin dibindən kabel çəkiləcək. Eyni zamanda Azərbaycan, baxın, yalnız öz ərazisində deyil, qardaş Türk Cumhuriyyətlərində bu prosesə cəlb edilir. Qazaxıstan və Özbəkistan da hal-hazırda danışıqlı anlaşmalar imzalanır. Artıq razılaşmalar var ki, onların da istifadə etdiyi bir yaşıl enerjinin Avropaya ötürülməsinə bunlar da iştirak etsinlər. Yəni, Azərbaycan əslində gündəliyi budur və yaxın 10 illikdə Azərbaycan özünün enerji ehtiyaclarının 30%-ini artıq yaxın 10 illikdə bunu 30%-ini yaşıl enerji ilə təmin etmək gücündə olan və bunu hədəfləyən bir ölkədir. Eyni zamanda Avropanın da bu yaşıl hidrogenlə təmin edici ölkə rozda. Ona görə də bu cür təbliğatlar olacaq. Biz axı hər zaman sizlərlə danışanda 44 günlük savaşdan sonra deyirdik ki, bizim savaşımız bundan sonra başladı. Biz indi o savaşın içindəyik. Sahədə savaş bitdi, amma siyasətdə, diplomatiyada, təbliğatda və informasiya məkanında savaş davam edir, hələ davam edəcək bir xeyli. COP29, ondan öncə COP28, COP27 və s. və daxil. Bütün COP-larda hansısa qərarlar qəbul edilir, öhdəliklər götürülür. Heç bir öhdəliyi yerinə getirməyən Birləşmiş Ştatlar bu qaralma kampaniyasında lokomotiv rolunu oynayır. Birləşmiş Ştatların mediası, demək olar ki, hər gün, hətta bir neçə dəfə Azərbaycana qarşı materiallar və məqalələr tirajlayır və biz açıq şəkildə yəqin ki, deyə bilərik ki, dünyanın və planetin indi bu vəziyyətə gəlib çıxmasında Birləşmiş Ştatların da müstəsna rolu var. Şübhəsiz, hansı dəli məsələdir. Prinsip etibarilə belə müharibənin, bu savaşın əsas faktorlarından biri də öhdəliklərin yerinə yetirilməməsi ilə bağlıdır. Yəni, Amerika Birləşmiş Ştatlarının siyasətində bu kimi amillər təkcə ona uzaq olan ölkələrə münasibətdə deyil, hətta öz müttəfiqlərinə münasibətdə də bir ruza verir, hətta şantaj yolunu da seçə bilərlər. Bu, məsəl üçün, birbaşa əlaqəsi olmasa da, NATO-nun büdcəsinə, vəsaitlərin azlığına görə bir müddət öncə Avropa İttifaqına üzv olan və NATO-ya üzv olan dövlətlər Birləşmiş Ştatlar tərəfindən açıq şəkildə şantaj olunur. Yəni, bu şantaj elementləri Birləşmiş Ştatların siyasətinə xas olan xüsusiyyətlərdir. Amma baxın, Azərbaycan təbii ənənəvi enerji istehsalçısıdır və ənənəvi enerji istehsalçısı yaşıl enerjini təşviq edir. Yəni, bu əslində təqdir olunması bir faktordur. Necə ki, Azərbaycandan öncə keçirilən tədbirlər təşviq olunurdu. Onlar da bu tezis əsas istiqamətlərdən biri idi ki, onlar ənənəvi enerji istehsalçısı olsalar da belə yaşıl enerjiyə xüsusi diqqət ayrılır. Amma bizə çatanda təbii ki, məsələ siyasi motivlərlə ifadə olunmağa başlayır ki, biz bunun səbəbləri haqqında da həm hörmətli Oktay bəy, həm də mən ətraflı şəkildə danışdıq və prinsip etibarilə düşünürəm ki, bu aparılan kampaniyanın bütövlükdə hər hansı bir effektiv nəticəsinin olmayacağı artıq indidən görünməkdədir. Oktay müəllim, Fransa Azərbaycanı sülh müqaviləsi imzalamamaqda ittiham edir və COP29 ərəfəsində sanki təkid etmək istəyirlər ki, bu müqavilə imzalansın. Ümumiyyətlə, bizim mərifə olduğumuz müqaviləni nə vaxt imzalayacağımızla bağlı Fransa niyə bu qədər cəmfəşanlıq göstərsin? Mən bayaqçı sualınıza da bir cümləni əlavə eləmək istəyirəm. Hörmətli Elçin bəy dedi, bəli, Amerika Birləşmiş Ştatları məhz sənaye istehsalı və enerji resurslarının hasilatından hər il atmosferə təxminən 1 milyard tona yaxın istilik qazı buraxır, istixana xarakterli qaz buraxır. Və nəzərə alın ki, Amerika Birləşmiş Ştatları hal-hazırda, biləsiniz ki, neft istehsalı üzrə dünyada birinci ölkədir. Və onunla Azərbaycan arasında hasilatın fərqi 23 dəfədir. Sıxılmış qaz üzrə də çoxlu saydığım investisiyaların yatırılması prosesi gəlir. Bəli, məhz elə Rusiya-Ukrayna savaşı, Rusiya qazından imtinanın da səbəblərindən biri odur ki, Amerika Birləşmiş Ştatlarında son dövrlər
kəşf olunmuş qaya qazı, onlar həm də şerf qazı da deyirlər, sıxılmış həmən qazın Avropa bazarına ötürülməsi ilə bağlı lazım idi bu demək savaşlarda. Bunun səbəblərindən biri də budur, biz bunu bilməliyik. İldə 580 milyon tondan artıq neft hasil eləyən bir ölkənin 25 milyon ton istehsal edən ölkəyə qarşı bu iddialarla çıxış etməsi absurdun absurdudur. Bu bir. O ki, qaldı sülh müqaviləsini COP-la əlaqələndirməsi, bunun heç bir aidiyyatı yoxdur. İstəyir 5 dənə bundan sonra COP da olsun, Azərbaycan özünün doğru bildiyi və maraqlarına uyğun addımlar atacaq. O ki, qaldı Fransa. Fransa bu istiqamətdə Azərbaycana tövsiyə verəcək, yaxud hansısa bir irad bildirəcək ən axırıncı ölkədir. Ən axırıncıdır, sonuncu, ən axırıncıdır. Çünki Fransanın özünün ümumiyyətlə tarixi, bütövlükdə nə qədər böyük mədəniyyət yaradıcısı falan olsa da, Fransa inqilabı orada məşhur bərabərlik, qardaşlıq və s. kimi ədalət şüarları səsləndirsələr də, Fransa dövlətinin tarixi müstəmləkə və hərbi cinayətlər tarixidir. Bu gündə davam eləməkdədir. Bu gündə əgər Parisdə, Əl-Cəzairdə qətlə yetirilmiş insanların kəllə sümüyü saxlanırsa, bu hansı mədəniyyətin və hansı əxlaqın daşıcısı olduqlarını bir ispatı deyil mi? Və hansı insaniyyətin? Başqa bir məqama toxunum, sizin sualınıza cavab verəcəm. Fransa bildiyiniz kimi Suriyada sement zavodunda inşa etmişdi və terrorçu qruplarla birbaşa əlaqədə idi. Yəni, terrorun maliyyələşdirilməsi açıq şəkildə iştirak etmişdi. Üstə gəl, həmin məhz sementin istehsalı prosesində həmin ölkənin Suriyanın ekologiyasında da çox ciddi ziyan vuruldu. Hətta radioaktiv maddələrin belə Suriya ərazisində bastırılması ilə bağlı həmin şirkət tərəfindən məlumatlar bir sıra hesabatlarda yer alıb. Buyurun, xahiş edin. 80 min insan gəlir. Rəqəmlər dəyişir, biz 80 min civarında deyək. 80 min insanın gəlişi ilə bağlı ölkədə bütün hazırlıq işləri görülüb və Azərbaycan tarixində ilk dəfə bu miqyasda bir tədbir keçirilirdi. Dünya liderləri gəlirlər Bakıya, müzakirələr aparırlar. Sonra nə olacaq? COP29-dan gözləntilərimiz nələrdir? Təbii ki, birinci növbədə Azərbaycan üçün ən önəmli məsələ bu qədər bəşəri əhəmiyyət kəsb edən və dünyanın gələcəyinə xidmət edən bir prosesə dəstəyini ifadə etmək və bunun müzakirəsi üçün yüksək səviyyədə bir tədbirin təşkilinə nail olmaqdır. Ölkəmizin buna nail olacağına qətiyyən şübhə etmirəm. Uzun illər boyu Azərbaycanın ən müxtəlif tədbirlərin təşkili prosesində əldə etdiyi təcrübə bu prosesdə də özünü qabarıq şəkildə bir uza verəcək. Mən də hətta yeni standartların müəyyənləşəcəyini də bu istiqamətdə düşünürəm. Əvvəla, önəmli bir müzakirələr baş verəcək ən müxtəlif mövzularda. Bəşəriyyəti bugün narahat edən çağırışlara qarşı bircə bir mövqi sərgilənəcək. Bunun bütövlükdə həm də Azərbaycana müsbət xeyri var. Əvvəla, ekoloji mədəniyyətin formalaşmasında öz tövbəsini verəcək. Həm bizim ölkədə, həm ətraf regionda, həm Türk dünyasında bəlli olduğu kimi bizim oradakı qardaşlarımız da Azərbaycanda keçirilən bu mühüm tədbirdən fəal iştirak edəcəklər, həm prosesi diqqətlə izləyəcəklər. Geniş bir regionda ekoloji mədəniyyətin formalaşmasına tövbə verəcək. Təkcə bu yetərlidir ki, COP29 Azərbaycan tarixində və region tarixində qalsın. Öhdəliklər yerinə yetirilmirdi. Bundan sonra necə olacaq? Əslində, məsələ, mayət ondan ibarətdir ki, onların bir hissəsində, hörmətli Oktay müəllim, aydınlıq gətirdi. Maraqlar var və o maraqlar, iqtisadi maraqlar bu öhdəliklərin tam yerinə yetirilməsinə imkan verməyəcək. Amma bu demək deyil ki, əgər Amerika Birləşmiş Ştatları öz öhdəliklərini yerinə yetirməsə, digər ölkələr, yəni Avrasiya regionunda yaşayan ölkələr bunun həyata keçirilməsi istiqamətində addım atmamalıdır. Biz ilk növbədə öz üzərimizə düşən məsuliyyəti həyata keçiririk, dərk edirik məsuliyyətimizi və bu prosesin özü bir daha sübuta yetirir ki, məsuliyyətli olmaq üçün, bəşəri məsuliyyəti dərk etmək üçün hegemon dövlət olmaq lazım deyil. Yəni, ərazi baxımından da, əhali baxımından da böyük olmağa ehtiyac yox. Yəni, mahiyyət etibarilə böyük olmaq kifayət edir. Oktay müəllim, 29-cu dəfə keçiriləcək COP tədbiri özündən əvvəlkilərdə nə ilə fərqlənəcək sizcə? Hər halda ilkin bunun siqnallarını biz gördük. İlk dəfə Azərbaycanın təşəbbüsü ilə bir üçlü qrup yarandı. COP 28, 29 və 30. Yəni, Birləşmiş Ərəb Əmirlikləri, Azərbaycan və Braziliya birgə bir format təşkil edilər. Həm təcrübənin öyrənilməsi baxımından, həm təcrübənin ötürülməsi baxımından belə bir müzakirə getdi və Azərbaycan artıq müxtəlif istiqamətlər, müzakirələr üçün
gündelikleri hazırlayıb. Mən bura gəlməmişdən öncə Muxtar Babayevin demək CBC televiziyasında müsahibəsinin bir hissəsinə baxdım. Və oradan da gəldiyim nəticələr budur ki, vəli, Azərbaycan özünün müəyyən etdiyi son 3-4 ildə yaşıl enerjiyə keçid. Əslində bu 44 günlük savaşdan başlanmışdı. Sadəcə olaraq 44 günlük savaşın nəticələri bizə imkan verir ki, bu istiqamətə daha sürətli addımlar ataq və intensiv bir bu istiqamətdə işlər aparılır. Artıq nəticələr də müəyyən qədər ortadadır. Xüsusilə dünyanı gözləyən təhlükələr, ki bu təhlükələrlə bağlı əslində Azərbaycanın təşəbbüslə çıxış etməsi bu gözlənləndir. Çünki Azərbaycan özünün rəhbərliyi elədiyi qoşulmama hərəkatında da bilirsiniz ki, ora bir dinamizm gətirdi, öz təkliflərlə müxtəlif qurumlar yaradı, artıq həmən qurumlar işləyə vəziyyətdə demək olar ki, keçib, onların bəzilərinin məhz qərargahı həm də Bakıda yerləşir. Mən düşünürəm ki, məhz Bakıda da bir çoxları bu və digər səbəbdən bu tədbiri güya öz aləmlərində baykot eləmək, yaxud onun səviyyəsini aşağı salmağa çalışsalar da, bütün hallarda bu buradakı müzakirə ediləcək məsələlərin əhəmiyyətini aşağı salmır heç bir halda. Biz hamımız əslində bu dünya, belə deyək də, yer kürəsi bir həm də burada yaşayan insanların bir evidir. Burada baş verən bütün hadisələr bu və digər formada istənilən regionda hansı dünyanın nöqtəsində yaşaması nasıl olmalı onlara təsir edir. Və ona görə də mən düşünürəm ki, bu tədbir dünyadakı iqlim dəyişikliklərinə, ekoloji məsələlərə diqqətin yönəlməsi baxımından yeni təşəbbüslərinin yadda qalacaq. Mən buna əminliyim var. Bir məqamı da qeyd edeyim. Elə baş verən proseslərin içərisində ən önəmli məqamlardan biri, məsələn, ekosit kimi terminin Azərbaycan qanunvericiliyinə gətirilməsidir və bu bildiyiniz kimi artıq Milli Məclisdə müzakirə olundu. Önəmli bir faktordur. Əslində ekosit ekosit soqırım cinayətlərinin tərkib hissəsidir. Ekologiyaya qarşı aparılan mübarizə. Azərbaycan bunu həm də terminoloji olaraq qanunvericiliyində tətbiq edərək də bir nümunə göstərdi. Elə belə deyək, COP29-un faydasını nümayiş etdirən, önəmini nümayiş etdirən faktorlardan biri də bunun kimi qeyd etmək olar. Heçmən, Ermənistan təmsil olacaq mı COP-da? Olsa kimin timsalında olma ehtimalı var və sülh müqaviləsi ilə bağlı hansısa sürpriz gözləyə bilər bizi? Qənaətimə görə yox. Yəni, çünki sülh müqaviləsinin imzalanması üçün Ermənistan üzərinə götürdüyü öhdəlikləri və eyni zamanda Ermənistan konstitusiyasında yer alan o problemlər aradan qaldırılmalıdır. Yəni, Ermənistan nəinki konstitusiya səviyyəsində bu addımları atmır, adi hüquqi normativ haqlarda da problemləri aradan qaldırmaq niyyətindədir. Bu aspektdən də yəni, fundamental məqamlar qaldıqca Ermənistanla aramızda müqavilənin imzalaması istiqamətində adımlar atılmayacaq. Yəni, top Ermənistanın meydanındadır. Ermənistandan Azərbaycana kimin gəlib gəlməyəcəyi isə bizim üçün hər hansı bir formada əhəmiyyət daşımır. Amma gələcəksin. Qənaətimə görə gələcəklə. Yəni, ən azı bu burada bir ikili yanaşma ortaya çıxa bilərdi prinsip etibarilə. Çünki Ermənistan həm də dəstəkləyib COP29-un Azərbaycanda keçirilməsini. Düzdür, Ermənistan tərəfindən belə məntiqsiz addımların atılmasının dəfələrlə şahidi olmuşuq. Amma qənaətimə görə gələcəklər və ən azı əks təqdirdə onlar bu mühüm beynəlxalq tədbirin bəşəriyyət üçün əhəmiyyət kəşf edən çağırışların yanında yer almadığını nümayiş etdirəcək. Doktor müəllim, iştirakçılıqla bağlı və müqavilə ilə bağlı sizin fikirləriniz? Müqavilə imzalanmayacaq, bu bəllidir. Elçin bəy onun şərtləri dedi. Gələcək insanlar məsələsinə baxın, düşünürəm ki, bu hökumət üzvlərindən biri olacaq, amma belə üzvdə olan ikinci kateqoriyadan olan nümayəndələrdən kimsə gələcək. Yəni, üzvdə olan parlamentin sədri, bilmirəm, o ehtimal... Və ya xaricilər naziri. Xaricilər naziri gəlməyəcək, çünki xaricilər naziri gəlməsinin bir şərtə bağladı. Bu terrorçulardan bir neçə nəfərin azad olunmasına bağladı. Düşünürəm ki, Azərbaycan da mühakimə bu prosesi başa çatmadığından o addım atmayacaq. Ona görə Mirzəyan da gəlişi gözlənilmir. O baxımdan orada bu ekoloji məsələlərlə məşğul olan nazir gələ bilər. Mənim düşüncəmə görə o gələ bilər. Ən böyük fantastik ehtimal Paşinyanın özünün gəlməsi o da imkansızdır.
düşünmürəm ki, gəlsin. Təşəkkür edirəm. Gələ bilsə, o onun özünün xalına yazıla biləcək, aktivinə yazılacaq xal olardı. Nisabə, vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün minnətdarıq sizə. Qeyd eləyək ki, qonaqlarımız parlamentin deputatı Elçin Mirzəbəyli və siyasi şərhçi Oktay Qasımov idi. Bəli, COP29, yəni vətənpərvərlikdən əvvəl bəşərpərvərliyi həm öyrənməli, həm də öyrətməliyik. Sözünüzü və özünüzü qoruyun. Salamat qalın.